Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigenta Septem kanalındasınız və keçəl əsəbi atanın macəralarına davam edirik. Bunu belə niyə adlandırıram? Çünki əsasən oğlunla fırlanırıq, oğlunun başını oyun açırıq. Buradan davam eləyirik. Oyunu yenə rus dilinə qoydum, çünki bundan əvvəlki videoda qərar verəcəyi ingilis dilində olsunmu ya yox. Ona görə də ingilis dilində izləmək istəyənlər bir bölümdə dözsün, rusca izləmək istəyənlər şəllənsin. Xatırladım ki, bundan əvvəlki videoda seçim eləyəcəyi rus dilində keçirir oyunu yoxsa ingilis dilində. Dağa gedən yoldur, deyir. Görünür ki, hə. Deyir o, saqqallı xiyar bir də balaca pirişik gəldi. Brok, sən bura nə tər gəldin? Sənə dəxlisi yoxdur, deyir. Gəl, sizin üçün bir şey saxlamışam. Bir də mənim evimə göz tikməyin, mən birinci tapmışam. Sənin evinə elə axtaramı var, elə göz tikəmi var idi. Pulsuz versələr də götmərik. Nə düşünürsən, nə lazımdır ona, deyə bizim əsəblərimizlə oynamaq istəyir. O, mavi xiyarda özünə danışır, deyir ki, cəmat mənim mağazamı görəndən sonra sıra düzüləcək, zırt pırt falan. Bu nə daşlar da la burada? Aha, yaxşı. Hə, nə verirsən bizə, ver görək. Hə, nə sanamıq? Hə, tut. Nədir ki bu? Görsən orada bir yığındaş. Əlindəki İqdrasil açarından sehirli qapı aça bilirsən. Dünyəvi ağacın kökləri arasından başqa dünyalara getmək üçün nəsə belə bir şey. İqdrasil dünyəvi ağacdır, bütün dünyaları bir yerdə birləşdirən. Nəsə, deyir ki, heç vaxt cığırdan kənara çıxma o bir dünyada olanda. Cığırdan kənara keçsən, pox-poxa qatır. Yaxşı, bu nədir? Belə getməli idi, onu da deməli. Aç görün bunu. Köpoğlun teleportu bu arada. Siz bir dənə ilanın miqyasına baxın. Brokun tükanı. Kratos, Mystic, bura qayıtmalıyıq. Aha, yaxşı. Elə belə yoxladıq, test elədik, artıq bilirik necə işləyir. Gözlə görüm, amıq, bir dənə səndən... Aha, təzə şeylər var. Aha, bu deməli uşağın şeydir, səndir. Buna, nədir bu, oxları saxlamaq üçün qab da, nə bilim, sumka. Bu nədir? Talisman. Talismanların deyər unikal gücləri var. Canımızı doldura bildik. Sadəcə dünyalar tozu adlı resurs çatışmır bizdə. Yaxşı, bu nədir? Aha! Bu elə bil ki, simvollardır. Bunları alırıq yəqin ki, silahın üstünə yapışdırmağa. Düz başa düşdüm. Gəlin bir dənə bundan götürək, uğuru artıran. Uğur bizə lazım olan şeydir. Uğur lazımdır, hə. Bir də can lazımdır. İki dənə bunları craft eləyək, görək bunları harada istifadə eləmək olar. Baxarıq da, yəni, yəqin ki, silahın zadının içində qoymaq olar. Qol üçün talisman, balta üçün taxta tutacaq. Gücləndirir. Gözləndirməkdən əlavə nəsə güc verir əlavə. Bu gücü artırır, bəxti artırır. Bu runu artırır. Run bizdə sıfırdır, niyə? Bu da runa 6 verir. Gəlin belə eləyək. Gəlin bunu götürək. Bunu götürək. Ya bunu... Gəlin bunu götürək. Bu, bizə əlavə güc verəcək. Hələ ki, bunu götürək. Gördüyük, o iz bu iz oldu. Şey eləyərik, dəyəni. Dəyişərik.
balanslaşdırılmış tutacaq idi götürdüyümüz. Talismanlardan nə var? Qoruma talismanı var. Oh, bu çox pis zəiflədir bizi. Bunu da yaxşılaşdıra bilirik. Yaxşılaşdıranda nə olur? Gəlin bunu yaxşılaşdıraq bir dəfə. Bir də yaxşılaşdıra bilirik. Yox, bir də yəmirik. Bir də yəmirik. Gəlin bunları sataq. Artifaktları. 4 dənə maska satsaq 4000 qazanırıq. Qəşəng. Xeyli puldur. Bu nədir bu arada? İtirilmiş əşyalar. İtirilmiş əşyalar da götürə bilirik. Qəribədir. Bunu artırmağa gücümüz yoxdur. Bu uşağın şeydi o. Bu lazımdır. Gəlin bunu eləyək. Uşağın bu sumkasında daha çox yeri olsun. Onsuz da belə baxıram, pulu başqa şeyə xərcləyə bilmirik. Bir dənə paltar. Oy, əlim dəydi. Əlim dəydi, gözlə. Qayıt. Gəlin belə eləyək. Gəlin bu Atreyin paltarını yaxşılaşdıraq. Aha, bu deyir ki, Atrey bəzən Kratos yaralananda can daşları tapır. Gəlin bunu götürək. Bu məncə faydalı olacaq bizə, çünki elə bir moment olur ki, bizdən asılı olmayan səbəblərdən sürünürük. Aha, qol üçün. Bunlar da tikməkdə məqsəd görmürəm, çünki bizdəki hal-hazırda yaxşıdır. Deyir. Məndən bir qırıq müdrik məsləhət almaq istəyirsən, deyə görüm. Sənin boyda bir dənə gədə var, ağır hiss eləməyən, öz də piyan kimidir bütün gün, öz də key kimidir. Elə bir adamdan güzləşməmsən təsadüfən. Aslar. Tanrılar. Babşim, deyir ki, tanrılarla iş birliyi görmək elədir də, yəni. Ya bu şey danışır, bizlə dalaşan piyan gədən deyir, o tanrıymış sən demə. O tanrıymış. O tanrıymış. Əslində, təxmin eləmək olurdu. Özümüzü çox qoyunluğa qoymayaq, təxmin eləmək olurmuş ki, o tanrıdır. Çünki adamı öldürürsə, döyürsən, ölmür. Nə gözləyirsən, 2 saniyədə özün bərpa elədi. Bu talisman, bu nədir? Burada boş yer var. Nəsə çağıra bilirik. Aha! Burası hələ ki, öyrənməmişik onu çağırmağı. Bura məncə daş qoya bilirik. Qoya bilirik, düzdür. Bəxtimizi artır... Yox, bunu artıran daş qoyaq. Bir dənəsində bura qoyaq. Bu nədir? Kəmərə. Kəmərə də bir dənə daş qoyaq. Bu, düzətdiyimiz daşlardan birini. Vəsio. İndi bir dənə gedək görək, balaca gədən nəyi var burada? Bu, indi elədiyimizdir. Bu, əvvəlki paltarıdır. Mamasının hədiyəsi. Siz bu daha qəşək görünür, amma bu bizə daha faydalı olacaq hal-hazırda. Nəysə, gedək. Gedək, dayı bu xiyarla danışmırıq. Özümüz də qaydaq, gedək, missiyaları davam edək. Bilirsiniz, bəziləriniz başa düşürəm, rus dilində sevmirsiniz, heç nə başa düşmürsünüz. Amma tərcümə eləməkdə daha sürətli, yəni tərcümədə daha sürətli və daha detallı olmağımı istəyirsinizsə, yəni məcbur rus dilində qalmalıyıq. İngilis dilində də köçürə bilərəm əslində, yəni uzaqbaşı ilk 5 bölüm əziyyət çəkəcəm, sonradan yavaş-yavaş düzələr. Yenə də xatırladım ki, bundan əvvəlki bölümdə qərar verəcəyik ki, ingilis dilində olsun, yoxsa rus dilində. Həmən bölümün altında xüsusi bir rəydə uyğun dilə like atmağınız kifayət edir. Hansı dil, belə deyim də, sizə 3 bölüm sonra hansı dil daha çox like qazanmış olsa, həmən dili istifadə edəcəyik və bunu mən fırlamaq üçün gərək nəsə tapım. Yaxşı. Xatırladığım qədər bu məbəddir, xüsusi suyun altında qalmış. Nə? Atrey özünə qarşı inamı artdı. Artıq o Kratosa kömək edəcək döyüşdə fiziki hücumlarla. İmkan olanda. İmkan olanda. Brat, imkan olanda kömək edəcək. Ata, imkan olanda kömək edəcəm sənə. Nəysə, süsü güclərini harada... Oy, gözləyin. Gözlüyün, tərpənməyin. Bizim axı burada güclərimiz var təzə.
Gəlin bir dənə baxaq görək nəyə gücümüz çatır, nəyə pulumuz çatır. Burada buna pulumuz çatır. Burada da buna. Aha. Gəlin belə eləyək. Gəlin bunu götürək. Bunlar elə belə deyim, əsas skillərdir də, yəni əsas bacarıqlardır. Məncə əsasdan başlayıb sonra bunları qaldırmaq məsləhətdir. Olar. Bu arada burada sehir var. Atrey hələ sehri bilmir, amma o var, olacaq. Bu nədir? Bu qəşəng bir şeyə oxşuyur. Nəysə, yavaş-yavaş bunları... Bu nədir? Hə, blok qırmaq üçün 2 dəfən Q-nu istifadə edə bilərik. Yavaş-yavaş bunları qaldırarıq. Bunları almışıq artıq. Belə bir şey alarıq. Burada qəşəng şey var, burada qəşəng şey var. Burada belə bir şey var. Amma mən istəyirəm daha çox balta ilə öyrənək döyüşməyə, qəşəng öyrəşməyə, döyüşməyə yəni. Yaxşı, heç nə gücümüz çat, pulumuz çatmır onsuz da. Aha. Gördünüz? Atrey ağıllandı. Aha, oy, fikir vermədim. Bu nə də? Bu nə fosfor güclərdir belə? Bunlar niyə belə göbələyə oxşuyur? Fosfor göbələklərinə. Ha, partlayır bunlar. Mən qoyun bayaqdan deyirəm, canım niyə gedir mənə kim vurur? Bəxtimiz gətirsə bu qala bizi şey aparacaq. Siz deyin, dağa. Bu arada bu nədir? Bestiyari. Bestiyari bizim döyüşdüyümüz bütün varlıqların şəkli falandır. Kitabçası. Konspekti. Yaxşı heç nə. 2 dənə sandıq görürəm. Özünə qəşəb düzüblər. 2 dənə də bu nədir? Yekə qazan görürəm. Aha, aç görüm burada nə var? Gümüş zat, hə? Burada nə var? Burada da gömüş zat. Yaxşı. Bu nədir? Bu runları bilmirəm, Atrey deyir. Açarımız olsa mən onları deşifrə eləyərəm. Bu nədir bəs? Hə, bilmirsən hələ də. Sən nəyə bilirsən, bacarıqsız. Bəs nə eləyək? Buradan çıxa bilirik də. Ya, yox. Ha, yox, çıxa bilirmiş. Bu nədir la? Elə şey də var ha burada. Qəşək, vaxtında çəkildim. Tələsmək olmaz bu oyunda. Çünki gördünüz, tələsmək... Əslində tələsmədim, yalandan basıram. Ciddi-ciddi durur orada, güc yığır, nə bilim, nağarır. Biabr eləmədi özünə. Aha, burada nə var? Gəl oxamıq. Bizi açar lazımdır. Ay, amıq, haradasan? Bıy. Sən niyə belə quyunun dibindən danışırmış kimi səslənirsən, mən başa düşmürəm. Yaxşı, buradan ara gedək. Sola, sağa. Bura getmək nah... Çox pis ilənir. Bu nədir, deyir? Bu zəhərdir. Ay, getmə! Özün nə tərdə cumur eyə zəhərin içinə. Yaxşı, onda burayla getmək lazımdır da. Bu nədir? Bu nə qəribə qapıdır. Şkaf oxşuyuz. Qapı deyilmiş, elə şkaf imiş. Bax, dünyəvi ilan. Düşündüyümdən daha böyümüş. O, toru dişləyib, bax. Yoxsa dişləyəcək onu. Hə, deməli, Ragnarok'a görə, Skandinavi inancına görə, dünyəvi ilan toru dişləyəcək. Görsünüz, ortadan 2 dənə deşi açıb. Və onu öldürəcək. Şer verin, aşağıda ölü adamlar var. Bu ilanla Thor bir-birindən düşməndir. Və yuxarıda nədir orada? Nə isə, yaxşı, alınmadı. Bəs nə ayrım bunu? Yaxşı, bildim. Thor'la şey bildim, zibili bildim bunların bu düşmənçiliyini. Bəlkə buralarda nəsə var mən görməli olduğum, tapmalı olduğum? Yox, yox imiş. Hoppan damıq. Demişdim axı, bizə açar lazımdır. Amıq, sən açarlardan alın mən. Məcbur belə keçdim. Ay da, canım qıldı.
Canım qıld ala. Hə, Yormungand. Aha, Yormungand haqqında əfsanədir. Aha, mən bura gəldim, mən burda... mən qoyunam. Bu niyə belə eləmir, deyim? Gecə yaxşı yatmamışam yəqin. Aha, aşağıda bunu görürəm. Bu nədir belə? Mənə maraqlıdır, o nədir? Onu əllə eləməliyəm gedib nədirsə. Aha. Buna da. Nə dedim bunun adı? Hə, öldüm. Yox. Canım qıl idi, qınamayın, öldüm prosta. Prosta öldüm. Olan şeydə ilk ölümümüz xeyirli uğurlu olsun. Hər şey mənim dublığıma görədir, üzr istəyirəm. Dayan, bunu açdıq, bura gəldik, gözləyin. Mən bunu dondurmaq olduğunu bilmirdim. Bunu da burax. Gedək. Mən bunu yarı yoldaşsam. Atreyi qaldı orada. Yaxşı, gəl, məzələnirdim, gəl. Yaxşı ki, canı yoxdur, uğraşın. Gəl bura görmə. Tatsel Vum nədir? Ala, bu nə atlardır Tatsel Vum? Dərman adını oxşuyur. Aha. Tökülə bax sən elə. Yenə atalar işdən deyib, eləmi? Qəşəy! Oğulsan, oğul. Oğul, təpiklə öldürdün. Bu nədir bu arada? Bu nədir belə? Nəyis, bu bilmirəm nədir, amma bizə... Oh! Qəşə sandıq görürəm. Gözdə, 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 gözdə. Qəşə sandıq aç görürəm. Maskalı zatdı ona bax. Bıçaqla gəldi, açdı. Nədir o cübbulu şey? Şifrın fragmentidir, deyir. Muspelheim dünyasını aç. Neçə dənə... Hə. Aa, 4 dənədən biri. Yaxşı. Bu nədir belə? Nədir bu? Bunu mən nə eləyim indi? Ay, gözdə görüm nə Nista. Bəs bunu mən nə eləyim? Qəribədir. Bunu aslında bilmirəm. Nəsə eləmək lazımdır. O çox qəribə görünür. Burası hələ ki bilmirəm nə eləmək lazımdır cidden. O nə idi deyir? Çox pis ilənirdi. Sən anan onu Nitşest adlandırırdı. O mənə öyrədibdi onlarla bacarmağı, döyüşməyi. Deyir, inana bilmirəm ki, anam nəsə öyrədirdi sənə. Arada yadımdan çıxır ki, Kratosun səsini başqa cür danışırdıq da, yəni, tərcüm edirdik. Aha. Yeni sahə açdıq, dağ ətəyi. Hə, elə bir şey səhət məncə. Oho, deyir, dumana bax. O kimdə, ala, kimin ev şeydi? Sindri, bir dənə də qnom deyir. Bəlkə deyir. Yox, o bizə lazım deyil. O, özür istəyirəm. Siz, o balta sizdə hardandı deyir. Sadə dəxlisi yoxdur. Bilirəm. Spor eləmirəm, amma mən bilirəm onu. Bu bizimkilərdən biridir. Və onu sən üçün düzətmirdilər. Düzətməmişik də doğrusu. Yox, eləyə bilmərəm. Çəkilə bilmərəm. Onu düzətdiyimiz şəxs mənim üçün çox dəyərli idi. Və sən ona nəsə eləmişsənsə, çox pis məyus olmuş olacam. O anamın baltasıydı. Ölməmişdən əvvəl atama verib baltanı. Anasının dostu deyə bu da. Fey öldü.
Çox kədərli xəbərdir. Gözəl qadın idi. Və cəsarətli döyüşçü idi. Yaxşı. Mən baltanı sənin üçün yaxşılaşdıracam. Amma səndən heç kim istəmir axı bunu. Düzdür, amma... Amma inan ki, anan görsəydi baltanın gününü və qardaşın baltanı nə günə qoyubsa, deyərdi ki, düzəlt. Hə, sən Brokun qardaşısan. Nişanın yarısı bundadır. Hə, göy sənin qardaşındır. Hə, amma ikimizdən biri bacarıqlı mənim. Frey and olsun ki, yalan danışmıram. Al, yaxşılaşdır, davay. Tez al. Nəsə əlavə elə bilərsən, amma heç nə götürmə. Heç nə çıxarma. Onu, aha, pızlını da qoya bilərsən. Yox. Bu təmizkardır və bu bir az dızqaqdır, görürsünüz. Yaxşı. Mən sadəcə... Götür də götür, utanma. Deyir, tutacağı kirlidir. Ay, deyir, bu qandır. Hayda. Nəsə, bu biraz dızqaq və təmizkardır. Qan zad görməyə gözü yoxdur, görürsünüz. Nəyin üzründə işləyirdin? Nəsə üstündə işləyir, yeni silahdır, yəni. Nə qardindi bu? Qnomların, cüzələrin işarəsi əlavə olundu. Dirilmə daşları var satışda. Dirilmə daşları nədir? Ölsən Kratos səni dirildəcək. Nə zor şeydir, hələ? Özünə 1000. Ucuz deyil. Qəşək. Eyni anda ancaq bir dənə daşınız ola bilər. Mən də dedim, indi 50 dənə daş yığacam. 50 dənəsini yığırsan, ölümsüz olursan. Şak şuk, şak şuk, tutun hər yer dağda dağda. Nəysə, balta burada. Bu hansısa yenə o nəhənglərdən birinin heykəlidir. Bilmirəm, niyə onların heykəli var burada. Atrey, bura. Oy, nə qəşək vurur hə bu. Belə güclüydü ki. Oh, qəşək. Vaxtımda çəkildim. Gözdə. Oy, oy. Fox, itdən də var. Tullandamıq buradan. Kratos konkret nəmi, zəifliyib. Buradan bura 2 metralıq məsafədən tullanmır. Ay, səni it çox pis şeydir. Real həyatda qəşəngdir, burada pisdir. Cındıraba yerin altına girib, qoymur ki, öldürək. Aha, kim məyə vurur? Məyə vurur, kim məyə vurur? Yenə gəldi bundan. Ay, çox sus. Olmaz əvələ şey eləmək. Özdə eyni anda vururlar, hamısı da. Buna bax. Alınmadı, neysə. Çatdıranmadı. Oy, olmaz belə. Olmaz axı belə dedim. Ata, dil git. Davay, döşə ona, məzahir. Qəşək. Aha, bunu niyə istifadə edirsən, amıq? Arada bizim Kratos da amıqlıq edir, heç xoşuma gəlmir də. Bizim rəqiblərimiz güclüdür. Kiss elədim. Peçini odun qoyurlar az qala. Yaxşı, burada sandıq var, onu götürək. Sonra, burada yuxarıda qarşıq var idi. Qarşıq nə deyir şey? Bu, vedrə. Vedrənin içində Odinə göya pay qoyublar. Prosta mən Odini saymıram. Odini mən
Nəysə də başa düşdünüz. Aha, burada yenə can şeyi var. Qəşək can doldu. Sparta gücünü istifadə eləmirik. Aha, bir dənə orada var. Onu vurub təzdən gəlməliyik. Hara? Bura. Üçüncüsü hanı bəs? Bilirsiniz də yəqin ki, 3 dənə run. Aha, üçüncüsü də burdadır. Aa, runları düzgün qoymalıyam. Yaxşı. Yaxşı. Sonra. Aha, qaytar bunu. Buradan bunu çevirmək lazımdır. Aha, qəşək. Sonuncu qaldı. Bəs mənə maraqlıdır budur, sonuncu. Yox, yox, sonuncu deyil. Sonuncu deməli o bir tərəfdəkidir. Bunu qaytaraq. Bunu gələk vuraq. Nəysə, bilmirəm, düzüm açıldı ya yox. Hə, açıldı, vəsio. Nə var onun içində? Pul. Yox, buynuz. Hə, yox, bu da yaxşıdır. Belə deyim də, buynuzla can artıran çox qəşən şeylərdir, çox önəmli şeylərdir. İndi sual, oradakı o sarı yeri mən nəyə görə vurdum, açdım? Baltanı, yəni niyə atdım ora? Mənə çox maraqlıdır. Bura keçə də bilmirəm. Hayır, qayıt. Orada yəqin ki, necəsə keç. A, o onun rəngini görmək üçün imiş o, işarəsini. Sadəcə görməyə ehtiyac yox imiş heç. Burada bu var. Gəlin bunu da vuraq. Orada sandığı da açaq. Dün qnomlar. Qnom dediyimiz cücələrdir. Bütün cücələr belə qəribədir. Brok kimi, Sidney kimi. Deyir, yox. Deyir, niyə yola getmirlər? Ax, qohumdular. Amma niyə burnunu soxursan başqasının ailə işlərinə? Hörmətsiz deyil, amma. Tərbiyəsiz gedə. Belə, burdan ara gedirik. Ehtiyatda olun, hələ təmir eləməmişəm. Aa, bu bizsiz nədir? Dağdan daşları, qiymətli daşları daşımaq üçün xiyarın bu Sidney'nin düzəltdiyi bir alətdir. Yaxşı, qəşən sual, bunun şeyi ha... Ay, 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 yandırdı. Yandırır, brad. Bəs bu hardadır bu? Bunun kökü hardadır? Bunun kökünü tapaq, oradakı sandığı açaq. O sandıqlarda qəşən şeylər olur. Hə, bunun kökü buradadır. Gedək. Nəsə, hər şey yax kimi gedir hələ ki. Aha, burada da var nəsə. Ölünün pula ehtiyacı yoxdur, onsuz da ona görə götürək. Aç görüm, burada maraqlı nə çıxır. Ben öfşəyi gördüm. A, prosta material götürdük. Yaxşı, buna da şükür. Buna da şükür, naşükür olmayaq. Onun içindən də pul töküləndə tökülür. A, mən bilmirəm, düz mü gedirik? Yox, düz getmirik əslində, amma gedək görək buralarda nə var. Ooo, bağlıdır sandıq. Və bu, bunu qırmalıyam. Amma balta dəymir ona nədənsə. Yəqin ki, nəsə gücləndirmək lazımdır. Aha, balta buna da dəymir. Aha, o deyir, xüsusi bitkidir. Onu nə yandırmaq olar, nə doğramaq. Deyir, burada bizdə olmayan bir şey lazımdır. Mən də elə düşünürəm, balaca. Mənim dağılma o gəldi. Ona görə qaydaq oyunumuza davam edib. Bura qaydarıq sonra. Açıq dünya tipli oyun deyəndə bunu nəzərdə tutmuşdum. Yəni ki, yenidən qaydıq kəşf eləmək falan. Sadəcə düşündüyümüz qədər açıq deyil. Çünki bəzi yerdə maniyələri var və Kratos tullana bilmir. Yəqin qocadır deyə ayaqları tutmur tullananda. Ona görə yığışdırırlar tullanmağını. Halbuki dağları yarır. Bilmirəm, biz dağa yaxınlaşırıq. Dağa yaxınlaşırıq. O nə dala? Hə, bış, o şeydən. O, oğraş qış deyib qışqırıb qaçan varlıq. Sol ya sağ? Sağ göstərir, amma mən bura getmək istəyirəm birinci.
Çünki burada sandıq var. Və yuxarıda nəsə var. O nə üçündür bilmirəm. Və burada qarğa səsi eşidirəm. Yəqin bu Odinin cındır qarğalarından biridir. Amma görmədim. Heç görmürəm, yoxdur. Ya onu hardasa qaçırtdım mən. Aha. Sən demə bunlar hamısı kimisə qəbirlərdir. Kimisə qəbirlərini açıb eşəliyir prost hər dəfə. Nə gözəl. Qaytar görüm, qaytar, qaytar gedək. Götürdük, götürdük. İndi qaydaq. Qarğa buralarda hardadır? Çünki qarğanın səsini eşitdim. Mənə sadəcə maraqlıdır. Neyse, qarğanı hardasa görməsəm, dədarsu götürməsəm, öldürməsəm, mənə xəbər eləyin. Bu nədir? Aha, bu lazımsız bir şeymiş. Qarğanı hardasa görsəz, xəbər eləyin. Qaydım, sonra gedim, onu orada öldürüm. Aha, nəsə maraqlı bir şey oxşuyur bu. Orada giriş işarəsi. Aa! Nə? Döy, döşə. Davay, yumruqla. Qoyma, qoyma getsin. Qəşək. Oy, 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 sən belə şey də bacarsan. Ay, zəhərin içinə getmə də, qoca kaftar. Gəl bura. Gəl bura. Ay, sal, davay, gəl bura, gəl. Gəl, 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 gəl. Bayaqdan ora, o iz, bu iz teleport olursan. Gəl, ol da teleport yenə. Buna bax. Ayda, bütün döydüyüm şey hamısı sıfırlandı. Haydi, hara gedirsən dayı? Düz şeyin içine girir, uğraş kızı, uğraş. Cun. Bu konkret məni doluyub da yani. Hanı bu? Oy, oy! Ay, can verdi mənə, sağ olsun. Vso, öldü. Nə axmaq şeydi ya bu, zəhləm getdi bunun. İfritə dediyim belə olar, bax görürsüz. Həyatımı çürütdü 2 saniyədə. Yaxşı 2 saniyədə yox, 30 saniyədə. Amma yenə də 30 saniyədə böyük rekord. Bu nədir? A, yuxarıdakı o şarikdən mən orada görmüşdüm. Yəqin qapı zatdı hansısa dünyaya. Burada dünyalar çoxdur. Biz bu arada insanların dünyasındayıq. Yəni Midgard'dayıq. Başqa Asgard var. Tanrıların dünyası. Bir də qəribə-qəribə adları olan çoxlu dünyalar var. Bu nədir? Bağlıdır deyir. Nəhlət şeytana. Bəs mən bura necə qaydım? Aha, xəritədə burada deməli işarə olunub ha bu. Odinin gizlədilmiş məkanı. Yaxş. Odinin məkanıdır. Olsun. Gədək. Eb yox, Odinə də əlimiz çatar bir gün. İndi hələ ki xəbərimiz yoxdur, hardadır, nədir. Ha, bu, Atrey qaldı orada. Gələ, qadanam, gəl. Xiyar, burada, burayla, bax, burayla. Ay, sağ ol. Mənə elə gəlir, yoxsa tıpoylaşmısan 2 bölümdən sonra. Gəl də. Mal kimi baxır. Bunu bir dəfəli öldürmək, eləmək olmur. Bu mənə çox bezdirdi. Getdik. Bəlkə son mərhələdə mən daşıyım onu. Anasının külünü deyir. Mən dedim yox.
Ama her halde mənə daha dəyərlidir. Будет лучше, если ты помолчишь. Ha, deyir anam axı mənə daha dəyərlidir. Deyir, nə? Deyir, bütün günü sən ovçuluq edirdin, mən ondan daha çox vaxt keçirirdim. O deyir, içinə soxsan daha yaxşı olar. Daha yaxşı olar. Nə bilmirəm hansı səslə eləyim. Elə səslə eləyirəm ki, daha çox tərcümə eləyim, boğazım ağrıyır çünki. Aha, itlər var, nə qəşək. Xəstə itlərdir. Belə də bacarıram, bax. Bizim axı o xüsusi simvolumuzdur. Aa, cirey tutanda olmur deməli, qorumur. Yaxşı. Yaxşı. Əsir yaşı, əsir öyrən ustalar demiş. Aa, yox! Çox axmaq hərəkət idi. Nə eləyək? Bunları götürmək olmur, yox. Necə bunları götürmək? Aa, buna bax. Aa, bu buranı açmaq üçündür. Gördünüz? Burası mənə maraqlıdır, burada nə var belə? Oy, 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 yandım ala. Qəşək, birini dağıda bilirik. Qəşək, qəşək, iki dənə sandıq var burada. Bu nə verdi? Aha, təzə zirək. Aha, qəşək, təzə nəsə maraqlı zirək verdi. Burada nəsə maraqlı bir şey olmalıdır. Əslində ondan material çıxdı. Aha. Təzə gücdür. Baltaya qoşursan, balta ilə nətərsə qabağa zaday vurursan, yaxşı şey olur. İngilis dilində ona dash deyilir, yəni dash şeyini açdıq. Nəysə, bizə hələ ki lazım deyil o dash. Bizdə özümüzünkü daha yaxşıdır indi. Yaxşı, buradan hara gedirik? Qəşək. Qəşək. Atrey... Ooooooo! Atrey hiss elədi onu, fikir verdiniz. Dödəmən, nə qəbut, hə? Oy, nə qəşək dəydi, oy, nə qəşək girdi. Buna bana, ona bana, ona bana, ona bana, ona bana. Yiri. Amıq, yemə! Daha gözünə, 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 gözünə. Həvay, Atrey, qəşəksən. Şok bir dənə. Ata. Aha, bizə hat elədilər. Bu xiyarlar bizə nətər tapır. Aha, bu da qalxdı. Yaxşı. Oy. Bu bir siz nəyin şeydi? Bu bunun vaxtıdır bax. Bu amıxı döymək lazımdır bununla bax belə. Hova! Hova! Bunda belə. Əsas odur ki, ay partlayır axı bunlar, yadımdan çıxır hər dəfə. Şov, bunları öldürdük. Qəşək. Sağ ol, öpürəm. Nista. Qəşək. Bomf. Hop, hop. Hop. Hop, hop. Oy, oy, oy. Aha, bunların döyüş patternlərini öyrənmək lazımdır. Aha, aha. Oha. Oha inək. Qəşək imkanı əldən buraxdım. Yox, yox, qaç. Oy, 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 aha. Yox, mən hələ nubam bu oyunda.
Fikrini yayındırdı onun, olar. Qaşaş! Davay, bu bir. Aha! Belə bir şey eləyə bilirik, ha? Qaşaş! Qaşaş! Bunu deməli belə son moment minirik. Bütün hamısını öldürürük, sonra da... Oh, nə qəşək paraladıq ağzını. Ağzını cırmaq dediyim budur, bax. Oh, oh, olmaz belə. Olmaz axı belə riski. Canımız qıldı. Qıl dediyimiz budur. Qəşək. Bizə can bərpa eləmək üçün nəsə lazımdır. Ogur, burada. Ogur Shrek'dir da bu arada. Shrek'in irqi Ogur'dur. Bu nədir bizə? Aha, işarə verdi bizə qəşəng. Oo, özdə nadirdir. Yaxşı. Bu nədir? Bənövşəyi. Oo! Dondurulmuş alov. Əfsanəvi əşyə. Aha, bu baltanın gücünü artırmaq üçündür. Bu nədir bəs? Bu da yeni, daha doğrusu yeni yox, çox vacib bir material idi. Qəşəng, Leviathanı bir səviyyə qaldıra bilərik. Sadəcə o iki dənə cüzələrdən birinlə görüşmək lazımdır bunun üçün. Yaxşı, qaldırarıq, nə olacaq? Nə olacaq deyəndə, yəni qaldırmalıyıq da, yəni. Dağ kampı. Oho. Başa düşdüm, niyə mamam buranı istəyirdi. Təbii ki. Aha. Bu, o dağ materiallarının... Aha, buranı deməli gələcəkdə biz aça biləcəyik. Yaxşı, bizi buranı yandırmaq lazımdır. Biz siz əvvəlki Kratosun əvvəlki bölümlərində, yəni birincidə, ikincidə, belə bir qəribə şeylər olanda, maniyələr, adətən hansısa bir yeni silah açırdın, həmin o silahla gəlib dağıdırdın. Məsələn, hansısa bir alov atan, ya alovlu bir silah açsaq, bu tüstüdür. Kimsə sigaret çəkib. Tüstü deyil, bu, yox, bu pis bir şeydir. Yox. Tuvaletdən çıxandan sonra... Bax, belə mənzərə yaşayırsın. Deyir, kaş cadgar burada olaydı, bizi keçirərdi. O da deyir, mənim sehrim bunun yanda gücsüzdür. Xəbər eləyə bilməzdim, deyir. Kömək edirdim dostuma, başım qarışıq idi. Qara nəfəs. Qaranlıq nəfəs. Alfheimin təmiz işığı ancaq sizi keçirə bilər burdan. Uzaq yoldur. Hədəfiniz nə dərəcə vacibdir? Hər şeydən vacib. Uşaq deyir. Gedək məndən. Gözdə. Niyə kömək edirsən? Çünki bekarım. Bəlkə də səni lazım olandan daha yaxşı başa düşürəm. Bəlkə öz günahlarımı belə yuyuram, yəni. Ya da ki, siz mənə xoşuma gəlirsiniz prosto. Biz sənin dostunu öldürdük, xaz qala. Və buna baxmayaraq, hə. Az, ox şey, yayını verdə uşağı. Ara gedirik. Bizim, sizin dünyanızdan o tərəfə. Aha. Oh, nə qədər experience verdi. Ala, gözdə. Təzə güclər açmaq. Gözdəyin hələ, yom, bu nədir? Bu bizə bərpa verir. Amma gücümüzü zəiflədir. Heç xoşuma gəlmədi, ha. Bu nə verir? Bu da eyni şeydir. Bu da eyni şeydir. Yox, bizə əl vermir burdan heç nə. Burada amma bunu açmışıq. Tak, qaydaq paltara. Paltarda bizdə bir dənə burada boş yer var. Məncə bu götürdüyümüz bunu qoşaq bura. Olur qəşəng, olur kayf. Uşağı hələ keçin eləmirik. Güclərdən də burada qəşəng şeylər var. Qoy görək. Bu nədir? Bu nədir?
basa saxlayıb daha güclü eləyə bilərik. Gəlin bunu açaq. Bunu açaq. Bu qəşəng bir şeydir. Növbəti bunlardan birini açaq. Uf. Uf, bu qəşəngdir. Bası saxlayırsan balta ilə prosta şak üstdən qoyursan. Bu nədir? A, bası saxlayanda belə atırsan doğruyur. Bu da qəşəng bir şeyə oxşuyur. Bu kombodur. Bunu da açaq. Bu da xoşuma gəldi. Bunu videolarda görmüşəm. Atırsan özü doğruyur baltan. Bu nədir? Qəşəng. Deyir ki, boş ver, balta ilə çırpa-çırpa xüsusi effekt stacklənir. Stack dediyimiz yığılır və hər növbəti udarla, görürsünüz, balta rəngini dəyişir. Hər növbəti udarından daha çox can aparır. Bu nədir? Hoppanan vaxtı havada vurub vurursan. Bu nədir? Bu nədir? Uf, nə qəşə şeydir bu. Nəsə, gəlin bunu açaq. Ya yox, bu nədir belə? Yaxşı, bu, gəl bunu açaq. Arada biz tez-tez atırıq başqa adamlara bu baltanı. Azından bu balta atmağı Oy, burada bunları aça bilərəm mən əslində. Nəsə, gələn dəfə qalxanı qaldırarıq. Eyb yox. Aha, ora qara nəfəsdir. Qara nəfəsə dəymək olmaz. Biz başqa dünyaya gedirik, sən də bizlə. Sadəcə bir müddətdik. Sadəcə bir müddətdik. Hə. Nəysə, bir müddətdik gəlir qız bizlə. Arvad. Qız demək olmaz ona. Qoca düşü. Mənə elə gəlir ki, o qadında da nəsə var, sir. Çünki deyir günahlarım falan. Və ya nəsə poxu çıxacaq sonra bu qadının. Bunu istifadə edək. Greyfa. Sindri dedi ki, o yalandı, xarab olub. Cüdə dedi, axı bu xarabdır. Mən o gələndə iş kimi görməmişdim. Ola bilər ki, qutarmışdı işini. Cüdələr... Cüdələr deyir ki, çox zəhmət keçdilər. Təxmini. Və çox bezdiricidirlər. Kratos dedi. Sadəcə fırra. Aha, fırradım. Ha, gördün? Uy, daha nə qəşə sandıqdır orada. Prosto onu aça bilmirəm hələ. Türun məbədi gölün ortasındadır. Oradan başqa dünyaya gedirik. Şükür ki, suyun altında deyil. Битва закончилась ничем. И Тор вернулся к Одину с пустыми руками. Ha, o... остался и так вырос, что вытянулся аж на весь. А, göldəki ilan haqqında danışır. Deyir o ilan orada nə gəzir? O da deyir ki, heç nə, birdən bir günlük peyda oldu orada. Prosta peyda oldu deyir orada o ilan və Tor onunla dalaşmağa gəldi. Nə tər dalaşırdılarsa səs-küy bütün dünyalarda eşidilirdi, başqa dünyalarda da. Nəysə, döyüşdülər. Axırda heç kim udmadı. Tor qayıtdı Odinin yanına əli boş. İlan isə qaldı və gördünüz də nə boyda böyüyüb. Və deyir, ilan danışanda heç nə başa düşmürəm axı. Deyir, çünki başa düşməyəsən, heç kim başa düşmür, çünki ölü dildə danışır. Və dediyim düz çıxdı, deyir Ragnarokda Thor'la dalaşacaqlar və dalaşmalıdırlar və bir-birini öldürəcəklər. Əfsaniyə görə. Bu qadın da onu dedi. Həh, açdım qapını. Elə kayfla yeriyirlər, elə bir qapıları açmaq 2-2-dir. Düzdə bizim üçün 2-2-dir, amma... Qız burada nəsə şey açacaq, bax. Portal uzat. Ya, yox. Görürsən, deyir. Lyosta. Oho, bəkdir, deyir. That's what she said.
Dayan, ağımızın altında itməyəcək ki, yox deyir, işıq vurduğu müddətcə itməyəcəkdi. Mənə elə bir ox olsaydı kaş. A, yadıma düşdü. Deyəsən bunu da görmüşəm. Görürsüz, oy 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 oy. Görürsüz oradakı işıq. Mənə elə gəlir ki, qaqaş öz oxlarını orada gücünü dolduracaq. Bu nə sehir, sehirdir burada? Vanaheim sehri. Vanlar haqqında anam çox şey danışmayıb. Thorla Odin. Odinlə Thordan fərqli olaraq vanlar yaxşıdır, bu deyir. Bizimki də sıradır. Mən demişəm sənə, yaxşı tanrı olmur. Yaxşı tanrılar olmur. Nəysə, bunun fəlsəfəsi odur. Yaxşı tanrılar yoxdur, hamısı vəhşidirlər, hamısı mənasız varlıqlardır. Mən bildiyim qədər, daha doğrusu başa düşdüyüm qədər qadın oğlana bu rəngli oxları atmağı öyrətməlidir. Rəngli oxları dediyimiz mavi oxlar da, işıqlı. Buna baxın, ilan nə boydadır. Nə boyda deyə, buna bax. Bir hissəsi orada, bir hissəsi burada. Heykəl. Yaxşı. Nəysə, Thordan zəhləs gedir. Bir-birinə nifrət edirlər o Thordan. Mövbələ, mənasız baxışına baxın onun. Bilmirəm, this is çox vahiməlidir, çox belə dəhşətli bir varlıqdır. Bilmirəm, bunun razmirinə baxın, nə bilim falan. Amma çox gözəl görünür. Bir baxın, necə sakit, oy, necə sakit baxır. Belə fikirli, düşüncəli baxır. Tak, biz ara getməliydik? Hə, bura. Bura getməliydik də, yoxsa yox. Dayan, əsəb. Dayan, biz ara getməliyik. Bura getməliyik. Hə, ta burdan kömək eləməlidir, arvat, hə. Gözlüyün işığı oyadacım. Liosta. Balaca, sən də öyrən də bundan. Nə eləyirik bə? Deyir ki, xarab olmuş şeyə bərpa eləyirik. Birinci, bu oxu qaldır. Aha, yerini otustur, deyir. Nə qəribə məbəddir, böyük, böyük qədim texnologiyalarla düzəlib. İndi deyir, onu düzləşdir. Təkəri. Aha, qəşək. Aa, indi körpünü itələ. Ooo, bütün körpü deyir, dəyişir yerini, dönür. Bütün körpü dəyişə bilər ki, yəni dönə bilər. Ooo, sən haqqıdan da güclüsən. Birinci nöqtəyə çatana qədər davam elə. Yoruldun? Yox. O deyir, məndə o güclüdür, atasını nəzərdə tutur. Nəsə, oyun dünyasından danışırlar bunlar, prosto qulaq asın. Nəysə, ölülər haqqında danışırlar ki, niyə oyanıblar, o da deyir, dünyada nəsə düz getmir, ona görə ölülər dirilir. Deməli, nəsə çox böyük qüdrətli qüvvələr ona səbəb olub. Vso? Əla, qalx, biz hazırıq. Yaxşı, qalxaq da. Beliniz adını ağırmır? Belim ağırmır. Belinizə dələmədin, deyir. Tür, məbədin kim tikib? Nəhənglər yoxsa kimlər? Bütün irqlər, deyir. Axırıncı dəfə idi, ən sonuncu dəfə idi ki, bütün irqlər bir yerdə işləyirdilər. Yaxşı. Qapını aç, görün burada nə var. Hara yol açdıq. Bilirsiniz, Nvidia parametrləri standart özü təyin edib oyunda.
Sadə nə dərəcədə təyin edib? A, Çenya yoxdur cücə. Yox, məncə yaxşıdır. Vur qutar. Deyə daha yay parlamır. Deyir, çünki içindəki olan o işıq sehri qalmayıbdır, yoxdur ona görə. Oxunu, yayını mənə ver. Aha. Köpü olun texnologiyası. Aha, Alfheim işığı görən kimi yayını ona get zarətkiyə qoy, güc yıxsın. Qəşəy, öpürəm də səni, öyrətdir uşağı da. Sən bizlə getməyəsən. Yoxlayacam, amma bir nəfəs istəmir ki, mən Midgard'ı tərk edeyim. Tanrılar mənə xoşu gəlmir, deyir ona görə. Tanrılar qoymur ki, bu qadın Midgard'ı tərk eləsin. O, buradır. Uyda, nə qaranlıqdır. Deyir, bu məbəd suyun altında azı 150 il yaşayıb da, yəni, yatıb. Aha, keçid otağı. Qəşək. Bu nədir belə ağac? Ağacın ortası yoxdur, amma ağac havada uçur. Kayf. Bu nə daşlardır, nə qəşək daşlardır. Tan olsun daşlardır, elə belə ona bax. Bu sən sehrindir, bu köklərdir. Yox, bu köklər dünyəvi ağacın, Yggdrasilin sehridir. Buna baxın, tan olsun daşlardır, sən elə bax. Bir-bir. Zaman da, ruh daşı. Qırmızı daş nə daşı idi bilmirəm. O rozvı daşdı, o qadınlar üçündür. O yaşıldı nədir mavi. Nəysə. Nəysə, tünd mavi. Hə, yaxşı da yaxınlaşdım, hə. Nə təşdir bu? Sizə bu lazımdır, bir vrost. Dünyalar arasında keçidləri açır. Bu Alfheim işığını tuta bilər, saxlaya bilər və ötürə bilər. Yerləşdir onu ora. Diyala. İndi bəs nə? Gözdə. Gözdə imkan ver, məbəd uzun yuxudan oyansın. Aha, ancaq bu məbədin və ancaq bu otağından dünyalar arasında keçid eləmək olar. Gördüyünüz məbəd, indi olduğumuz məbəddir. 9 dənə qalası isə gülləsi daha doğrusu. Hər dünyanın bir girişidir. Tüm dünyaları bir-birinə əks etdirir falan zırpırt. Bir-birindən şahələnib bir-birindən birləşirlər hamısı və hamısı Yggdrasil altında birləşir, zırpırt. Aha, bu zalla işıq idarə edə bilərsiniz. Bu dünyəvi ağacdır, deyir. Yox, deyir, sadə dünyəvi ağacın işıq, kopyasıdır, proyeksiyası. Aha, yaxşı, həyat ağacı. Nəysə, buna bizim dillə deyirlər ki, o surağa basır, bayaqdan belə boş-boş hekayə nağıl danışır bizə. Bilməyənlər üçün deyim, bayaqdan ancaq ağacın güclərindən danışır. Ağac belə, ağac elə, ağac onu eləyir, ağac bunu eləyir. Hər şey ağaca qayıdır, ağac hər yeri yemləyir, güc verir, zırt-pırt. Amma deyir, sənə yəqin ki, praktiki tərəfi maraqlandırır, deyir, hə. Vanaheimin qapısı deyir ki, bağlıdır. Çünki Odin həmən o dünyaya girişi bağlayıb. Odin nə cındır deyə bu dünyada. Hara gedəcəyimizi seç. İndi biz mostu fırlayırıq. Görsən, orada deyir, qala, güllə yoxdur. Güllə yoxdur deyə Jotunheimə girmək olmaz. Keçidi tamamlayan, belə deyim, güllə yoxdur deyə həmin dünyaya girə bilmirik. Jotunheim nəhənglərin dünyasıdır. Alfheim, bura getməliydim. Aha, bu Alfheim runudur.
Run dediğimiz işarə deyək de. Gəlin runlara işarə deyək, daha aydın olsun. Yaxşı, alıb xeymə keçməliyik. Aha, Bivrost'u götürün, onu itirmək olmaz. Bivrost açardı. Aha, dünyalar arasında dünya açılacaq. Nə? Yoxsa dünyalar arasında körpü açılacaq dedi. Fikir vermədim. Görürsən böyük kristalı. Hər dünyada eləsi var. Bivrost'un gücünü fokuslayır və gücləndirir. Onun öyrədə ancaq bu zaldan açmaq olur o keçidləri. Jotunheim gülləsində nə olubdu? Jotunheim 100 il bundan əvvəl onun gülləsi itibdi. Heç kim bilmir ki, haradadır. Çünki bütün dünyalardan itibdi. Qəşəy, məncə Jotunheim dünyasını açacaq bir gün. Bacarmadı, biz hələ də buradayıq. Arxamca. Bivrost söndü. Çünki gücü tükənib. Alfheim ışığını götürməmiş, geri qayda bilməyəcəyik. Hə, deyir, ilişib qalmışıq onda. Deyir, problem olmayacaq sizin üçün məncə ışığını qazanmaq bunun. Alfheim ışığını götürmək. Yaxşı, gidə yığaq. Bir dənə birinci bunun... Dayan, gözlə, gözlə, xəritə mərtə yox. Gəlin burada biraz qalxanın gücünü artıraq. Bu nədir? Bu qəşəm bir şeydir. Bu nədir? Yox, bu nədir? Bu nədir? Aha, itəliyirəm də prosta. Aa, bu kontr hücumdur. Bu qəşəm bir şeydir. Bunu götürmək lazımdır. Bu nədir? Spartan gücü. Bu nədir? Aha, qəşən şeylər var, yəsədə bə baxanda. Bu nədir? Aha. Ah, bu çox möhtəşəm şeydir. Bunu açmaq lazımdır, buna pul açıram, pul saxlayıram. Bu atılan güllələri geri qaytarmaq üçündür. Super. Məncə burada kifayətdir bu bölümlük. Mən sizlə burada sağollaşıram bu möhtəşəm parıldayan ağacın fonunda. Triginta Septem kanalına baxırdınız. God of War seriyasıdır. Növbəti videolarda görüşənə deyək.